Amerika Birleşmiş Ştatları prezidentliyinə namizəd Donald Trump'ın öz sosial şəbəkə hesabında dırnaqarası 120 min erməninin xilası üçün Harris'in heç bir iş görmədiyini bildirib. Onların dəhşətli şəkildə təqib edildiyi və məcburi şəkildə guya Qarabağdan köçürüldüyü fikrini dəyərləndirən Amerika araşdırmaları üzrə erməni mərkəzinin direktoru politoloq Süren Sərkisyan öz Facebook səhifəsində bu barədə yazır. Bir fakt danılmazdır. Trump'ın dövründə qondarma Arsaq'a hücum edilib. Əslində isə erməni işğalından azad edilib. Biden Harris'in dövründə isə Q'ya erməni sizləşdirilib. Erməni politoloqa görə bütün bunlar təşkil Amerika Birləşmiş Ştatlarının deyil, həm də beynəlxalq ictimaiyyətin qınaq karakterli bəyanatları ilə müşahidə olundu. Lakin eyni zamanda heç bir əməli addım atılmasını biz görmədik. Bu isə Amerika Birləşmiş Ştatlarının erməni təşkilatlarının bu seçkidə Amerika prezidentliyinə namizədlərdən heç birini rəsmən dəstəkləməməsinin səbəblərindən biridir deyə Sarkisyan vurğulayıb və əlavə edib ki, lakin namizədlərin bəyanatları və mövqeləri önəmlidir. Onlar gələcəkdə hər hansı namizədlə Ermənistanın gündəmini irəliyə aparmaq, o cümlədən etnik təmizləmənin tanınması və pislənməsi baxımından işləmək üçün zəmin yaradır. Bununla belə aydındır ki, namizədlərin bəyanatları seçki qabağı xarakter daşıyır və bundan ilham almağın heç bir mənası yoxdur. Lakin sabah biz bu bəyanatlara istinad edərək, onlardan Vaşinqtonda maraqlarımızı təbliğ etmək üçün istifadə edə bilərik, deyə Süren Sərkisyan fikirlərini yekunlaşdırır.